sevdirmək istəyir Ramilə. Sən də eyni zamanda onun gözəl, möhtəşəm komandasına. Ramil, nəfəs vidər. Xoş gördük. Nə deyirsən, bəlkə mən də sizinlə bərabər başlayayım, rəqs eləməyə. Pis olmaz. Reytikləri partladarıq biz. Reytikləri partladarıq biz. Bəli, və eyni zamanda ola bilsin, niyə də yox. Yetənək sizinlə bəlkə bərabər gedək çıxar. Bu aralar boşluq olacaq məndə. Sabahda məşqlərdə olun. Yalansa, bu gələr ama. Acığa gələr ama bu arada. Ama həqiqətən təbrik edirəm sizi. Bilirsiniz də, bütün sosial şəbəkə fenomeni, hərsində sizin şəkilinizi paylaşanda artıq bizim uşaqlar demiş ki, Ramil qazanacaq. Dedim, niyə belə bu qədər özünüzə əminsiniz? Çünki həqiqətən də sizi sevənlər çoxdur. Təbrik edirəm. Siz də sənin, komandanın. Dostlar, sizə təşəkkür edirəm. Uğurlarınız bol olsun. İnşallah yetənək sizsiniz də yarışma ilə bərabər qatılıram. Birinci yerə də bərabər çıxırıq. Geyimimizə də fikir verəsiniz. Mən bu gün mən bilirdim siz bugün qara geyinəcəksiniz. Sizə özəl geyinib gəlmişəm. Təşəkkür edirəm dostlar, mikrofonumuz alırım, sizi yola salıram. Dostlarımız getdi, amma biz davam edirik. Davamında isə bugün nə olacaq?